Salam əziz dinləyicilər. Kanalımızın bugünkü verilişində biz sizinlə 9-cu sinif buraxılış imtihanı 1-ci mərhələ ilə əlaqədar olaraq izahlı imtihan tapşırığı verəcəyik və onların həmin tapşırıqların həlli barədə sizə məlumatlandıracaq. Sizə uğurlar diləyirik. İndi isə gəlin məsələlərin həllini nəzərdən keçirək. Birinci məsələmiz belədir. Koordinat müstəvisi üzərində kvadrat təsvir edilmişdir. A nöqtəsi kvadratın diaqonallarının kəsmə nöqtəsidir. Kvadratın xaricinə çəkilmiş çevrə dairəsini, sahəsini hesablayın. Məsələnin həlli haqqında gəlin belə məlumatlanaq. 1, 2 və 5-6 nöqtələri simmetrik nöqtələrdir. Həm də çevrənin diametrinin uzun nöqtələrdir. A nöqtəsi çevrənin mərkəzi olduğundan eyni zamanda diametrin orta nöqtəsidir. İki nöqtə arasındakı məsafə üçünü tətbiq edək. Və həmin qiymətləri aparıb yerinə qoyub hesablamalar aparsaq, bu hesablamaların nəticəsi olaraq diametr üçün 4√2 alırıq. Buradan da radius 2√2, dairənin sahəsi isə 8 piyə bərabər olacaq. Keçək indi məsələ nömrə 2. 2 nömrəli məsələ çoxluqlarla bağlıdır. Eyler Venn diaqramını doldurun, A və B çoxluqların kəsişməsini tapın. Deməli, burada 8 məlumat verilir. Bu məlumatlardan hansıları həm A, həm də B çoxluğuna aiddir. A çoxluğu kvadrat, B çoxluğu isə demək, çevrəyə aiddir. Gəl yoxlayaq. Eyler Venn diaqramını burada nəzərdən çəkək. Gördüyünüz kimi A və B, yəni kvadratla dairəyə aid olan xassələrin hər ikisinə aid olan xassə 2 və 6-dır. Mərkəzi simmetriyası var, ox simmetriyası var. Götürək məsələn birincini, bütün tərəflər bərabərdir. Bu yalnız 3 bucağa, kvadrata aiddir, dairəyə aid deyil. O cümlədən S bərabər 2 piyer. Bu yalnız dairəyə aiddir. Deyək ki, kvadrata aid deyil. Və buradan biz keçək 3-cü məsələyə. 3-cü məsələ verilmiş ədədlərdir. Onluq kəsirlər həm mənfi, həm müsbət ədədlərdir. Bu verilmiş ədədləri cədvəldə artan sıralə düzün. Birinci sətrin 4-cü xanasındakı ədədlə, ikinci sətrin 3-cü xanasındakı ədədin ədədi ortasını tapın. Məsələ həll etmək üçün cədvəl quraq və qurduğumuz cədvəldə müsbət ədədlər birinci sətirdə, mənfi ədədlər isə ikinci sətirdədir. Və məsələdə şərt ki var, birinci sətrin 4-cü xanası 6.4-dür, ikinci sətrin 3-cü xanası 5.2-dir mənfi ilə. Bunların ədədi ortası da 0.6 eləyir. Cavab 0.6. Məsələ nömrə 4. 4 nömrəli məsələdə kök altında 3 minus modulda x minus 1 ifadəsində dəyişənin ifadəni mənalı edən qiymətlər çoxluğuna daxil olan ən böyük tam ədədlə ən kiçik tam ədədin ədədi ortasını tapın. Aydındır ki, burada biz məsələnin həllini nəzərdən keçirdəcəyik. Burada məsələni həll etmək üçün kökün mənalı edən dəyişənin qiymətlər çoxluğunu yada salaq. Cüt dərəcədən olduqda kök altı ifadə mənfi olmayan ədədlər olmalıdır. O cümlədən kök altındakı ifadə gördüyünüz kimi 3 minus modulda x minus 1 böyük bərabər 0 şərtini ödəməlidir. Bu bərabərsizliyi biz həll edərək həll burada 2 qat mənfi 2 kiçik bərabər x kiçik bərabər 4 bərabərsini alırıq ki burada bərabərsizliyin ən kiçik tam əlli mənfi 2, ən böyük tam əlli isə 4-ə bərabərdir. Bunların ədədi ortası 1-ə bərabərdir. 5 nümrəli məsələni həll etmək üçün aydın ki, bu məxrəclər orta məxrəcə gəlir, cəmin kvadrat düsturu tətbiq olunur, mənfi üslü qüvvət tətbiq olunur və məsələ yerinə yetirilir həlli. Gəlin nəzərdən keçirək.
Hə, yaxşı, yaxşı. Pardon. Cavab 1. Mən 5 nömrəli məsələnin cavabı beləliklə 1-ə bərabər olacaq. Cavab 1. İndi isə deməli 6 nömrəli məsələni nəzərdən keçirək. 6 nömrəli məsələ də A və paralel B xətləri verilir. 2x plus məsələdə verilən bucaqların qiymətini qoran məlum, naməlum bucaqlar ki var. 2x plus 10 ifadəsinin qiymətini hesablanması nəzərdə tutulur, tələb olunur. Məsələni biz həll etmək üçün sağda gördüyünüz şəkli alırıq. Üst bucaqlı aşağıdan alırıq, qarşılıq bucaqların xassəsini görə, uyğun bucaqların xassəsini görə və bu fasilələrə görə aşağıdakı tənlik qurulur və buradan x-in 20 olduğu alınır və aparıb qiymətləri qoyuruq yerinə 2x plus 10 üçün cavab 50 olaraq alırıq. İndi sən 7 nömrəli məsələni nəzərdən keçirək. A kəmiyyəti B kəmiyyətindən düz mütənasib asılıdır. B bərabər 5 olduqda A 30 olur. Bu asılılığın düsturunu yazın. N-in hansı qiymət, B-nin hansı qiymətində A 6 olur. Məsələnin həllini nəzərdən keçirdək. Deməli, məsələ həll etmək üçün Y bərabər KX düz mütənasibliyin nəzərə alınır, yada salınır və bu şəkildə gördüyünüz şəkildə məsələ həll olur. Cavab 6. 8 nömrəli məsələdə situasiya məsələsidir. Demək, dəniz kənarı parkda radius 30 metr olan çarx quraşdırılmışdır. Çarxın kənarlarında bərabər məsafədə olmaqla kabinələr var. Kabinədə böyüklər üçün biletin qiyməti 5 manat, uşaqlar üçün biletin qiyməti 3 manatdır. Gəl görək nələr soruşulur. Demək, burada belə bir məsələ verilir. Situasiya əsasında içərisində 23 nəfər uşaq olan 40 nəfərdən ibarət qrup çarxa minmək üçün nə qədər pul verməlidir? Gəl məsələnin həllini nəzərdən keçirək. Deməli, məsələ həll etmək üçün 23 nəfər uşağın biletinin qiymətini tapaq. Bu da gəlir 69 manat. Sonradan 40 nəfər qrupun 23 nəfər uşaqdırsa, böyüklərin sayı gəlir 17 nəfər. 17 nəfər böyüklərin pulu 85 manat və buradan çıxır ki, 40 nəfərlik qrupun çarxa minməsi üçün 154 manat pul ödənməlidir. Cavab 154 manat. 9 nömrəli məsələ belədir. 2 yanaşı kabinə arasındakı qövsün uzunluğu 2 pi metr olarsa, çarxın üzərindəki kabinələrin sayını tapın. Məsələ həll etmək üçün çarxdır və burada modeli qoyulub məsələnin və məsələ həll etmək üçün biz nə ayırırıq? Qövsün uzunluğu düsturunu tətbiq edirik. Gəl bərabər PR alfa bölmək 180. Sonradan buradan qövsün uzunluğu şərtə görə 2 pi-dir. Bərabər eləyirik. Alfa üçün 12 tapırıq. Çarxa və mərkəzi bucağı 360 dərəcə olduğundan onda çarxdakı kabinələrin sayı hesablamadan 30 alınır. Cavab 30 kabinə. Və nəhayət situasiya əsasında tərtib olunan bizim 10-cu məsələmiz belə olur. Hər kabinədə bərabər sayda oturacaq olmaqla çarxdakı bütün oturacaqların sayı 240-dır. 64 nəfərdən ibarət turist qrupu hər kabinə tam dolmaq şərti ilə neçə kabinədə əyləşə bilər? Məsələnin həllini nəzərdən keçirdik. 9-cu tapşırıqdan məlum oldu ki, çarxda 30 kabinə var. Deməli, oturacaqların ümumi sayı 240-dırsa, bu
Buradan çıxır ki, onda bir kabinə düşən oturacaqların sayı 240 bölmə 38 nəfər eləyir. Bir kabinədə 8 nəfər yerləşərsə, 64 nəfərin yerləşməsi üçün 8 kabinə lazımdır. Cavab 8 kabinə. Beləliklə, uşaqlar, imtihan tapşırığı izahlı şəkildə sizə çatdırıldı. Hər birinizə uğurlar diləyirik. Kanalımıza abunə olmağı unutmayın.